Livanda humanitar vəziyyət dəhşətlidir. BMT-nin Livan üzrə xüsusi koordinatoru belə deyib, o bu bölgədə hər gün yüzlərlə insanın öldüyünü bildirib. Əlavə edib ki, BMT-nin müvafiqiyyətnamələrinin tətbiq edilməməsinə görə regionda vəziyyət bu cür böhrana qərq olub. Livan humanitar böhranla üz-üzədir. Vəziyyət ağırdır. Aramsız bombardımanlar indi Livanda gündəlik həyatın bir hissəsidir. Hizbullah İsrailə raket zərbələri endirməkdə davam edir və on minlərlə İsrailinin evlərinə qayıtmasının qarşısını alır. BMT Təhlükəsizlik Şurasının 1701 saylı qətnaməsinin hər iki ölkə tərəfindən icrası üçün bizə real yol xəritəsi lazımdır. Bu, aydın icra mexanizmlərini əhatə etməlidir. Son 18 ildə məhz bu qətnamənin icra edilməməsi belə bir böhranın olmasına gətirib çıxarıb.